Malıbəyli, Qurçular, Közalar, Can Həsən. Bəzən gözyaşı, bəzən dərin bir ah, bəzənsə suskunluq. Xankəndi sakinlərinin yurt həsrətinin izləridir bunlar. Hisslərini bəzən sözləri yox, üzləri ifadə edir. Atakişiyevlər ailəsi də Xankəndidəndir. Onlar min bir əzabla öz yurdlarından didərgin düşüblər. 35 ildir ki, Xankəndiyə qayıdacaqları günü sayırlar. Ailə başçısı Elman Atakişiyev 1956-cı ildə Kərkicahan qəsəbəsində anadan olub. Nizami adına 4 saylı məktəbi bitirdikdən sonra Xankəndidə çalışmağa başlayıb. Əla oxumağa görə verilən medaldır. Qadi texnadır musunuz? Hamısı çıxış edir, qalan elmandır, elmanın ailəsidir. Gedin onları öldürün. Bunu mən eşidən vaxtı da nə eləməliyim? Götdüm bax, 4 uşağı gətirib hamamda, 3-cü mərtəbədə hamama yığdım ki, bu uşaqlar qorxmasın. Ceyran xanım 1959-cu ildə Naxçıvanda anadan olub. Yoldaşı Elman Atakişiyevlə ailə həyatı qurduqdan sonra Xankəndiyə köçüblər. Deyir ki, Xankəndidən çıxarkən yoldaşının topxana meşəsində səhhətində problem yaşanıb. Həmin vəziyyət sağlamlığına təsirsiz ötüşməyib. Bizi çox şiddətli bir əzabla biz evdən qaçqın düşdük. Çıxdım balkona baxdım ki, bütün neçə binanın sakini var, hamısı həyətdə, əllərində hər hansı bir şey var. Gedin onları öldürün. İllər keçsə də vəhşilik unudulmur. Erməni vandallığının açdığı yaralar sağalmır. Bizi aparır, elə bir işləməyə aparırdılar üzüm bağlarına. Təzə tutulmayı Vaqif Xaça duruyan. Qayıt dedi ki, bunları bir quyuya töküb, üstünə də ispişqanı vurub, hamısını yandırıb öldürəsən. Güllə buran elədilər. Tanklarla, bombalarla, gecə yatdığımız yerdə bomba bir dənə düşdü həyətimizə, orada o uşaq qorxdu. Bütün pəncərələr, qapılar, hamısı qırıq-qırıq oldu. Uşağı götürdüm, çıxdım, getdim şeyə, Xəlfəli yolu, meşələrlə. Meşələrlə sürünə-sürünə, çiyinlərin qırdılar, boynun qırdılar, qıçaların qırdılar. Təranə Atakişiyeva da indiyədək ermənilərin vurduğu psixoloji travmaların təsirindədir. Deyir ki, ermənilər həmişə nifrət hissi ilə yanaşırdılar. İçindəki kin, nifrət yavaş-yavaş böyüyərək artıq mitinqlərə keçdi və biz o mitinqlərdə, yəni mənim ən çox yadımda qalan keçirdiyim qorxu hissləri. Gecə yerimdə yatanda o çöldən gələn səslər, çıxın gedin, rədd olun burdan, bura sizin torpağınız deyil, bax belə-belə sözlər eşitirdik. Bugün ailə başçısının doğum günüdür. Yeni yaşında ailəsinin də, özünün də diləkləri eynidir. Sızlayan qəlbim tufan qoparır, vətən həsrətinə isyan aparır. Mən Xankəndinə gedib, bu ən çox oranı arzu eləmişəm. Bir gün yaşayaq, üzümüzü qoyaq o torpağa. Nəzrin Hüseynzadə, Zaur Dadaşov, ASTV Xəbər.